Prezident İlham Əliyevin sərəncamı ilə Tofiq Zeynalov Tovuz rayonu icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Prezidentin başqa bir sərəncamı ilə onun yerinə Məmməd Cahangir oğlu Məmmədov təyin edilib. Tofiq Zeynalov xəbərin Müsavat Qoma şərh edərkən deyib ki, sərəncam haqda ona təzəliksə məlumat veriblər. Nahar fasiləsindən qayıtdıqdan sonra eşitdim ki, vəzifədən azad edilmişəm. Allah cənab prezidentdən razı olsun. Şübhəsiz ki, islahatlar davam etdirilməlidir. Yeni kadrlar gəlməlidir. Bizə tapşırılan bu vəzifəni yerinə yetirdik. Bizdən sonra gələnlər də inanıram ki, yüksək səviyyədə işlərin öhdəsindən gələcəklər. Qeyd edək ki, Tovuz əhalisi uzun müddət idi ki, icra başçısının fəaliyyətindən narazı idi. Onlar başçını fəaliyyətsizlikdə ittiham edirdilər.